Salam. Bu gördüyünüz yer Bina qəsəbəsi, Mərdəkan prospekti deyilən ərazidir. Şəhərdən gələndə üzü Mərdəkan istiqamətində Bina Aviasiya Akademiyasını keçən kimi Bina körpüsünə çatmamış yolun sağında 15 tot torpaq satışa çıxmışdı. Bunu göstərim. Həyətdə 6 otaqlı köhnə tikili də var. Sənədi 3 sotunun yalnız sənədi var, kupça. Qalan ərazi sənədi yoxdur. Kommunal problemləri yoxdur. Evin arxa hissəsində Binə kəndinə tərəfdə çıxışı var. Yəni iki tərəfi var çıxışı bu həyətin. Göstərim sizə baxın. İkili ziddə olan müştəri ilə qiymətlə razılaşmaq da ola bilər. Yaxşı yerdir, obyekt üçün də, ev tikmək üçün də nəzərdə tutula bilər. Sizə o qapını göstərim. Bax, bu gördüyünüz qapı kənd binəyə, yəni kəndin içinə gedən ərazidir, qapıdır. Torpaq ümumilikdə satılır, 15 sotdur. Bu gördüyünüz bu ev 144 kvadrat metr ərazi yeri tutur. Amma ev götürülsə oradan böyük bir 15 sot yer var. Qiymət 185 min manat. Yenə də deyirəm, fikri ciddi olan müştərilərə endirim də oluna bilər. Çox sağ olun.